Və Şaban ayının da özünün öz yeri var. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu aya önəm vermişdir. Bu ay gələndə Ayşə anamız buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu ayda çoxlu oruç tutardı. Çoxlu oruç tutardı və bunun səbəbini soruşanda ki, ey Allah Rasulü, niyə görə Şaban ayında bu qədər çoxlu oruç tutursan? Buyurur ki, bu ayda əməllər Allahın dərgahına qalxır. Bu ayda əməllər Allahın dərgahına qalxır və mən də istəyirəm ki, əməllərim Allahın dərgahına ucaldığı vaxt mən də oruclu olum. Başqa bir hədisdə gəlir ki, sahabə buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm Şaban ayında orucu çoxaldardı. Başqa aylarda tutmadığı qədər Şaban ayında oruç tutardı. Başqa bir hədis var Şaban ayının fəziləti barədə. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Uca Allah Şabanın orta gecəsində, yəni 14-cü günün axşamı, o gecə bütün məxluqatına nəzər salır. Baxmayaraq, hər bir şey daima Allah Taalanın riayətindədir. Onun izni olmadan heç bir şey baş vermir. Hətta o qalın sıx meşələrdə bir yarpağın belə ağacdan qopması da uca Allahın izni olmadan baş verə bilməz. Lakin o gecəki Allah Taalanın baxışı rəhmət baxışıdır. Rəhmət nəzəridir ki, Allah Taala öz məxluqatına bir nəzər salır. Və o gecə bütün qulların bağışlayır. O gecə bütün qulların bağışlayır, yalnız iki sinifdən başqa. Birincisi müşrikdir, Allaha şərik qoşar, ikincisi isə müşahindir. Müşahin isə hər hansı bir müsəlman qardaşı ilə arasında tartışması olan bir insan. Müsəlman qardaşı ilə hər hansı bir dünyavi problemə görə küsülülük yaradan, kin yaradan, düşmənçilik yaradan. O gecə hər bir kəs bağışlanır, yalnız Allaha şərik qoşanla və qardaşı ilə arasında küskünlük və yaxud da düşmənçilik ədavət olan insan. Müşrikə gəldikdə müşrik o deməkdir ki, əziz qardaşlar, Allah Taalanın haqqı olan hər hansı bir ibadəti Allahdan qeyrisinə yönətmək. Yəni, ən böyük günah odur ki, insan Allah onu yaratdığı halda Allaha şərik qoşsun. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmdən soruşanda ki, ey Allahın Rasulu, ən böyük günah hansıdır? Buyurur ki, Allah səni yaratdığı halda ona ortaq qoşasan. Bu günləri kimdən soruşsa, istər müsəlman olsun, istər qeyri-müsəlman olsun, səni yaradan kimdir? Hamı Allahdır deyə cavab verəcək. Hamı Allahdır deyə cavab verəcək. Lakin əməllərə gələndə görürsən ki, İndi söhbət ateistlərdən getmir, dinsizlərdən getmir, ümumiyyətlə kitab əhli, müsəlman, bilikli, biliksiz. Kimdən soruşsun, hamı deyir ki, bizi yaradan Allahdır. Lakin əməllərə gələndə görürsən ki, ibadətləri hamı tək Allaha xalis eləmir. Bəziləri İsa aleyhissalama ibadət edir, bəziləri Musa aleyhissalama, bəziləri Üzeyr aleyhissalama, hətta müsəlman cəmiyyətlərinin özündə də bəzi insanlar var ki, ocaqlara, pirlərə, şıqlara, seyidlərə neynirlər? İbadətin bəzi qisimləri şamil edirlər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bəşəriyyətin sultanı, aləmlərə rəhmət olaraq göndərilən bir elçi olmasına baxmayaraq, hətta onun belə ibadətdən payı yoxdur. İbadətlər yalnız və yalnız Allaha yönəlməlidir. Ona görə Uca Allah Taala Kəhf surəsinin sonuncu ayəsində buyurur ki, Qul innəmə ənə bəşərun mislukum. De ki, mən də sizin kimi bir insanam. Yəni, mən də sizin kimi bir bəşərəm. Mən də sizin kimi yeyirəm, içirəm, evlənirəm, başqa ehtiyaclarımı ödəyirəm. Yuhə iləy. Sadəcə mənə vəh gəlir. Yəni, mən də sizin kimi bir insanam, bir bəşərəm. Sadəcə mənə vəh idi. Yəni, mənim də sizin aranızda olan fərq mənə vəhyin nazil olmasıdır. Və ənəmə iləhukum iləhu vahid. Sizin məbudunuz, ilahınız isə vahid olan Allahdır. İlah, hansı ki biz kəlmə şəhadətdə də işlədirik, Lə iləhə illallah, Allahdan başqa haqq məbud yoxdur. İbadətlər olunan yeganə haqq məbud, ibadətlərə haqq edən uca Allahdır. Hansı ki şəhadətdə də hamımız bunu deyirik, gərək bunu əməllərimizdə də neyə icra edək. Deyir ki, bu ənnəmə iləhukum iləhu vahid, sizin vahid Allahınız, Vahid ilahınız Allahdır. Və mən kənə yərcu liqa Allahi fəliyəməl əmələn salihə və lə yüşrik bi ibadəti Rabbihi əhədə. Sizlərdən kimsə Allahla görüşəcəyinə ümid edirsə, yəni qiyamət gününə inanırsa, qoy salih əməllər etsin və o əməllərində Allaha heç bir şey şərik qoşmasın. Bu
Uca uca Allah Teala'nın Kehf suresində bizə nazil etdiyi bir ayət-i şərif. Açıq aşkar Allah Teala buyurur ki, orada hətta Peyğəmbərin belə ilahlıqdan, məbudluqdan heç bir payı yoxdur. Bu yalnız Allahın haqqıdır, çünki buyurdu ki, ayədə sizin yeganə ilahınız, məbudunuz uca Allahdır. Və kim Allaha inanırsa, ahirət günə inanırsa, qoy salih əməllər etsin və o əməllərində Allaha heç bir şey şərik qoşmasın. Sual yalana bilər ki, niyə görə Allah Teala Şaban ayına bu qədər önəm verib? Şaban ayında Peyğəmbərimiz sallallahu aleyhi və səlləm ibadətləri çoxaldı və bu da Ramazan ayına bağlı bir şeydir. Çünki Ramazan ayı 11 ayın sultanıdır. İçində insanlara doğru yol göstərən, haqqı batildən ayıran Quran-ı Kerim nazil olmuşdur. Necə ki, uca Allah Teala Quran-ı Kerimdə buyurur ki, Şəhru Ramazan əlləzi unzilə fihil Qur'an, Hudən linnəsi və bəyyinətin minəl hudə vəl furqan, fəmən şəhidə minkumu şəhrə fəl yəsumhu. Uca Allah buyurur ki, Ramazan elə bir aydır ki, onun içində haqqı batildən ayıran və insanlara doğru yol göstərən Quran-ı Kerim nazil olmuşdur. Və sizlərdən hər kim o aya yetişərsə, yəni sağ salavat, sağlam o aya çatarsa, qoy o ayın orucunu tutsun. Və oruc çox əzəmətli bir ibadətdir. Allah Teala onu nəinki Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin ümmətinə və bizdən əvvəlki ümmətlərə də fərz etmişdir. Bu barədə yenə Allah Teala başqa bir ayədə, Quran-ı Kerimdə, Baqara surəsində yenə buyurur ki, Yə əyyuhəl-ləzinə əmənu, kutibə əleykumus-siyamu kəmə kutibə aləl-ləzinə min qablikum, ləalləkum tətəqun. Ey iman gətirənlər, yəni ey möminlər, ey özü müsəlman sayanlar, ey Allaha inanıram deyənlər, oruc tutmaq sizdən əvvəlkilərə vacib qılındığı kimi, sizlərə də vacib qılındı. Onlara vacib yazıldığı kimi, vacib buyurulduğu kimi, sizlərə də vacib buyuruldu. Beləcə Allahdan qorxasınız. Oruç tutmaqda hikmət nədir? Allahdan qorxmaq. İnsan nəfsini tərbiyə eləmək, təqvalı olmaq. Daha arıqlamaq üçün, evdə tuturlar, mən də tutum, qonşular tutur, mən də tutum, yox. İnsan təqvalı olmaq üçün. Çünki Allah Teala bizi bu ayda nəfsi təskiyə öyrədir bizə. Özümüzü tərbiyələndirmək öyrədir. Özümüzü şəhvani və heyvani hisslərdən ayırıb, bir müddət mələklər dərəcəsinə qaldırmaq istəyir uca Allah Teala bizi. Ona görə gələk o ay özümüzü hazırlaşdıraq. Bu Şaban ayında da gələn fəzilətlər hamısı ondan dolayıdır ki, insanlar Ramazan ayına hazır vəziyyətdə girsinlər. İnsanlar Şabanda özlərini hazırlasınlar. Şabanda Peyğəmbər sallallahu əleyhi və səlləm və səhabələr çoxlu Quran oxuyardı. Oruç tutardı, hətta gəlib bəzi rivayətlərdə ki, zəkatların da Şaban ayında çıxardardılar. Niyə görə? O Ramazan ayına tam hazır girmək üçün. Çünki Ramazan ayı elə bir aydır ki, o ayda insanlara bağışlanmaq üçün böyük fürsət verilir və mütləq bundan yararlanmaq lazımdır. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, kim Ramazan ayın inanaraq, savabın Allahdan umaraq oruç tutarsa, onun keçmiş günahları bağışlanar. İkinci şans, kim Ramazanın gecələrin inanaraq və savabın Allahdan umaraq namaz qılarsa, yəni təravih namazları qılarsa keçmiş günahların bağışlanar. Üçüncüsü, kim Qədir gecəsini inanaraq və savabın Allahdan uyaraq ehya edərsə, yəni ibadət edərsə, keçmiş günahları bağışlanar. Bu qədər şanslar verildiyi halda bir müsəlman Ramazan ayı girir və çıxır, o ayda bağışlanmırsa, o insan artıq məzəmmət olması bir insandır. Necə ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bir gün minbərə qalxanda, bir addım atır, deyir əmin. İkinci addım atır, deyir əmin. Üçüncü addım atır, deyir əmin. Sahabələr bunu Peyğəmbər sallallahu aleyhi və səlləmdən adəti olmadığından dolayı təəccüblənirlər. Və xütbə bitdikdən sonra deyirlər ki, ey Allahın Rasulu, minbərə qalxarkən 3 dəfə amin dedin, bunu bizə öyrədərdinmi? Nəyə görə belə dedin? Buyurur ki, mən minbərə qalxarkən Cəbrail aleyhissalam gəldi. Dedi ki, ey Muhammed, o kəs ki, atası ya anası ya hər ikisi onun yanında yaşlaşırlar və o kəslər onları o kəs ki, onları özündən razı salmır və onların səbəbi ilə cənnətə girmir, o kəsin burnu yerə sürtülsün və xeyirdən məhrum olsun. De əmin, mən də dedim əmin. Sonra dedi, o kəs ki, sənin yanında onun adı çəkilir və salavat gətirmir, o kəsin burnu yerə sürtülsün və xeyirdən məhrum olsun. De əmin, mən də dedim əmin. Sonra dedi, o kəs ki, Ramazan ayı girir və çıxır, o ayda bağışlanmır, o kəsin burnu yerə sürtülsün. De əmin, mən də dedim əmin. İndi baxın, əziz qardaşlar, səmanın əmini olan Cəbrail əleyhissalam bəddua edir, yerin əmini olan Muhammed sallallahu aleyhi və səlləm isə əmin deyir.
Ona görə qorxmaq lazımdır və hazırlaşmaq lazımdır və bu fürsətdən yararlanmaq lazımdır, hansı ki, artıq sayacaq günlər qalıb Ramazan ayının yetişməsi üçün. Və özümüzü bu aya hazırlayaq, ibadət aydır, bağışlanma aydır, rəhmət aydır və uca Allahdan istəyirəm ki, bu aya yetişib, o ayın gündüzlərin oruç tutub, gecələrin namaz qılmaqda və Qədir gecəsini ihya etməkdə bizlərə yardımcı olsun. Amin. Və həqiqətən Allah Taala ən doğrusun biləndir, bağışlayandır, rəhm edəndir və Allahın bağışlamasını və rəhmətin ümid edərək ona sığınırıq. Ən doğrusun Allah bilir. Və axiru da'vana elhamdülillahi rabbil aləmin. والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين.